olar ki, ağla gələn bütün qanun pozuntuları baş verir. Topa biletin atmaqlar, karusel əməliyyatları, əvvəldən siyahlar təqdim olunaraq, bu siyahlar əsasında seçicilərə biletin verilməsi faktları, yəni səs sayma prosesində biletinlərin, Hicran Hüseynovanın adına seçilmiş biletinlərin, şahidətçilərin israrından sonra təkrar sayılması, üçüncü biletindən sonra məmurluğa çıxan biletinlər, bu sayı 28-ə qədər olur və digər məntəqələrdə demək olar ki, biletinlər yerə boşaldılıb, sayılan vaxtı yerə boşaldılıb, birbaşa əksər məntəqələrdə bu faktlar qeyd olunub. Biletinlər stolun üstünə yox, birbaşa yerə boşaldılıb və stolun altında hazır vəziyyətdə yazılmış biletinlər qatışdırılıb bu biletinlərin içərisinə və faktlar çoxdur, tək bunlarla kifayətlənmir. İnsanların karusel formasında məntəqə-məntəqə gəzdirilməsi faktları baş verib, web kameralar işləməyib, mürəkkəblər demək olar ki, əllərinə püskürdürməyibdir. Yoxlama aparatları, mürəkkəbləri yoxlayan aparatların əksəriyyəti işləməyib və faktlar çoxdur, yəni bu an ağlıma gəlməyən faktlar da çoxdur. Amma ümumilikdə biz seçki nəticələrini tanımırıq. Çünki seçkinin başlandığı vaxtda bizim hüquqlarımız pozuldu. Bərabər hüquqlu təbliğat təşviqat kampaniyasına ta sonuna qədər Hicran Hüseynovanın xeyrinə Sumqayıt şəhər icra hakimiyyəti tərəfindən seçkilərin saxtalaşdırılması prosesi başa çatdırıldı və düşünürük ki, bu ümumiyyətlə hər bir namizədin haqqına girildi. Demək olar ki, seçkiyə haram qatırıldı və biz buna görə etiraz edirik. Bu seçkinin legitimliyini tanımırıq. Seçkinin 41 Sumqayıt 1-ci seçki dairəsində seçki nəticələrinin ləğv olunmasını və yeni seçkilərin keçirilməsini tələb edirik və bu tələblərlə də indi MSK-ya bir bəyanat ünvanlamışıq. Bəyanatımızın tərkibi də elə bundan ibarətdir ki, 11 namizədin iştirakı ilə bu bəyanat imzalanıb və seçkilərin nəticələrinin bilavasitə ləğv olunması məqsədini güdür. Ümid edirik ki, bu tələbimiz yerinə getiriləcək. Ümumilikdə təkcə 41 saat Sumqayıt 1-ci seçki dairəsində deyil, ölkədə keçirilən, ölkə boyu keçirilən bütün seçkilər ləğv olunmalıdır. Milli Məclis buraxılmalıdır və yenidən seçkilər keçirilməli tələbimiz olunmalıdır.